In the final fight, also representing Russia, Artur Makarov. Daha çoxdur və buna görə də artıq mübarizəni demək olar ki, yarımçıq dayandırmışdır. Rusiya komandasının üzvləri Fetah Titiyev və Artur Makarov yarış meydanına dəvət olunurlar. Bu idmançılar 70 kg şəkil dərəcəsində Avropa çempionluğunu müəyyənləşdirməlidirlər. Bu şəkil dərəcəsində bürüc mükafatı Gürcüstan atleti Nikolos Tsereteli qazanıb. Mübarizə alınmadı. İdmançılar bir-birinin əlini möhkəm tuta bilmədilər. Buna görə də hakim onların biləyini kəmərlə bağlamalı olacaq. 70 kg şəkil dərəcəsində final görüşmə iştirakçıları əvvəlki kimi səhnədə qalırlar. Qarşıda isə hələ kişilər arasında 75, 80, 85, 90, 100 və 110 kg hələ ən ağır şəkil dərəcəsində final görüşləri olacaq. Ladies and gentlemen, it's Fetah Titiyev versus Artur Makarov. Champion in senior men 70 kilo class is Russian athlete Fetah Titiyev. Fetah Titiyev bu görüşte galip gelir. And the next final fight in senior women 65 kilo class representing the Kingdom of Sweden. Heidi Anderson. And her opponent in the final fight representing Russia, Dilbar Musina. Golunu sıxdı və axıra qədər də mübarizəni davam etdirərək onu məğlubiyyətə uğratdı.